Televiziya tamaşaçıları, qışın oğlan çağında sizləri xoş gördük. Radiostansiya 100.5 FM-də və Xəzər televiziyasında. Həm radioda qulaq asırsınız bu verilişi, həm də ailəmizin televiziya Xəzər televiziyasında bizə baxırsınız. Ayzaur verilişinin qonağı, çox sevdiyim, sənətinə, özünə hörmət etdiyim Azərbaycan Respublikasının əməkdar artisti Zöhrə xanım Abdullayevadır. Zöhrə xanım, xoş gəlmişsiniz. Çox sağ ol, çox sağ ol. Bugün gördüm çöhrənizdə o təbəssümü. Amma içində qəlbdə bilirəm ki, nə sızıltı, nə ağrı var. Təbəssüm eləməsə bilirəm qanım qaralacaq də. Eləməliyəm də. Xoş gördük tamaşaçılarımızı da. Bizə baxan bütün dünya tamaşaçılarının canı sağ olsun, ruzusu bol olsun. Bilirəm bu baxımlı verilişdir, baxırlar hamısı. Hamısına salamlarımı yetirirəm. Dərd bəla görməsinlər. Amin. Bu veriliş həm də o verilişdir ki, canlı oxuya bilən müğənnələri biz studiyamıza dəvət edirik. Burada hər şey bəlli olur. Müğənninin necə bir müğənni olduğu. Və Zöhrə xanım illərin sənətkarıdır və həmişə də bizim efirə gələndə istər 5-də 5-ə, istər də o vaxt ki, Ayzaura canlı-canlı mahnılar. Onun ümumiyyətlə o xırda muğam edir. O
məlhəm, dərdə məlhəmdir. Valla, avazınız gözəldir. Kövrəklik var sizdə. Elə əvvəldən var idi. Valla, hə. Səsimin özü elə yaranıb, oturuşu elə yaranıb səsimin. Atamla anamın səsinin birləşməsidir. Melodik səsdir. Məsələn, mən heyratı oxuya bilmərəm, alınmaz. Məndə Qarabağ şikəstəsi də alınmır, amma kəsmə şikəstə alınır. Səsimin quruluşu elədir. Kədər, qəm o cürə ifalarda var. Elə bəxtinizə də belə bir şey yazıldı. Bəxtim də elə gəldi elə əvvəldən. Mənim üzüm gülür, gözüm gülmür. Bunu hamı hiss eləyib mənə deyirlər. Deyirlər, gülümsünürsən, amma gözlərin gülmür. Elə əvvəldən elə idi. Ailə bütöv olmadı, yarımçıq oldu. Elə vurdu ki, bu axırda, bir il 7 ayda, bu insaba 2 ildir. Elə bir sağalmaz dərd oldu ki, o çəkiləsi dərd deyir, amma neyiniyim, nəvələrimi xətirinə yaşamalıyam da. Nəvələrimi xətirinə yaşayıram. Zora xanım necə bir sənətkardır, necə bir xanım olduğunu bizlər bilirik, yəni bu aləm. Amma tamaşaçılarımız bilirəm, sizi yaxından tanıyırlar mı? Bilir, hamısı bilir, elin gözü tərəsidir. Çox deyir ki, Zora orada ilmi başqa il ver və yaxud da ilmi vermə. Yox, nə ilmi vermə, mən artıq payızda da döyləmə, ömrün qışındayım. Qış fəslindədir mənim yaşım. Mənim saçım bir gecəyə ağardı. Dekabrın 16-sı doğulmuşam. Elə bu dəqiqə həyatın qış fəslindəyəm. Artıq mən nə bahar ola bilərəm, nə payız, nə yay ola bilərəm. Fələk məni birdən-birə qışa saldı. Yəni Antarktidaya. Şimal buzlu okeana saldı məni fələk. Mənim şıxılığım getdi, gülməyim getdi. Ürəkdən gülə bilmirəm. Utanıram ki, birdən oğlumun ruhu göylərdən görər məni. Deyir mənə bu. Və camaat qınayar. Yox, camaat qınamır məni. Qınamaz da. Bilirsən, Azərbaycan xalqı, Azərbaycan milləti o qədər duyğuludur, o qədər həssasdır ki, məni heç kəs qınamaz. Amma mən, məsələ, qabaq yadında da qastrolda nə qədər olmuşum, bir şux mahnı olanda dururdum, oynayırdım. İndi nə oynayıram, nə ürəkdən gülürəm, el xatirinə demirəm, bəlkə indi gülümsünüm. Amma ürəkdən nə gülə bilirəm, nə oynaya bilirəm. Oxuyanda da ürəkdən oxuyuram lirik mahnılar, niskilli mahnılar. Elə əvvəldən də elə idi də. Gəlin tərcüməyi halınızı bir nəzər salaq. Zöhrə Abdullayeva kimdir? Zöhrə Abdullayeva 16 dekabr 1952-ci ildə musiqiçi ailəsində dünyaya göz açıb. Anası Şuşalı, atası isə Bakıdan olub. Şuşaya rayon komitəsinin mədəniyyət şöbəsində işləməyə gedən ata orada Zöhrə xanımın anasını görüb və bu xanıma aşiq olub. Zöhrə Abdullayeva da Şuşada doğulub. Sonralar ailəsi ilə birlikdə Bakıya gələn balaca Zöhrə orta məktəb təhsilini burada alıb. Məktəbi bitirər-bitirməz erkən ailə həyatı və bu nigahdan oğlumun atası yuva istisini duymaq Zöhrə xanıma 8-ci sinifdə onun oxuyur. Həyat yoldaşı dünyasını dəyişir. Bununla da 29 yaşlı Abdullayeva 16 yaşım var orada. Bir başqa məcraya yönəlir. Gözlərini açanda evlərində musiqi səsi eşidən, o illərin öndə gedən ifaçılarını görən Abdullayeva öz taleyini də musiqi ilə bağlamaq qərarına gəlir. Onun ilk müəlliməsi isə ailəvi dostları Rəhilə Həsən. Rəhilə xanım hələ yolun başında olan Zöhrə xanımı pionerlər evində fəaliyyət göstərən sazlı qızlar ansamblına aparır. Muğamı isə evdə fərdi şəkildə Sara Qədimova, Əbülfət Əliyev, İldırım Həsənov kimi ustadlardan öyrənib. Adım dildən ay balam dilə düşdü. Çala bilmirəm. Yanındakı kimdir? Asif, Bərdəli. Yaxşı oxuyandı. Bunu oradan tapıb. Gəncə Texnologiya İnstitutunu bitirməyinə baxmayaraq, Zöhrə xanım sənət yolunda inamla addımlamağa başlayıb. Ağa Cəbrail Abbasəliyevin Həkimlər evindəki ansamblünün üzvü olarkən, İslam Rzayevlə tanışlığı onun önündə yeni imkanlar yaradıb. İstedadı ilə fərqlənən insanlara kömək edən Rzayev, Zöhrə xanımın səsini, ifasını elə bəyənib ki, ona dəstək olmaq qərarına gəlib. Gül cəmalın görüb düşsün torpağa. Doğrudan səs təkrarsız deyir. Bülbülü götürüb əfqanə gəlsin, aman amayam. 1985-ci ildə İstedadlar Axtarırıq adlı müsabiqəyə qoşulan Abdullayeva Bilal Əliyevlə birlikdə laureat olub. Sonralar o, İslam Rzayevin ansamblində çalışdığı vaxtlarda bir çox konsertlər verib. Uzun illər Rəşid Behbudov adına mahnı teatrında da çalışıb. Belə uzun sənət yolu keçən Zöhrə xanım Abdullayeva səhnəmizin sevilən ifaçısı və əməkdar artist adına layiq görülən müğənnisidir. Tək məni ağlatan sözlərin səni, sən
Həyat ona gözəl günlər, insanların sevgisini və sənətdə öz yüksək yerini tutmağı nəsib etsə də, böyük bir hüzündə yaşatdı. Gözünün ağı qarası olan bir övladını, bircəcik oğlunu əlindən aldı. Amansız xərçəng xəstəliyi Abdullayevanın ciyər parasını ondan qopardı. Yaşadığı kədərini, dərdini yerə görə sığdırmayan əməkdar artist uzun müddət sənətdən dairə düşdü. Amma yaşadığı bu ağır dövrdə məhz elə sənə, insanların sevgisi və sayğısı ona mərhəm olar. Çünki o, seçilən müğənnilərimizdəndir. Məhz elə sənəti bugün ona bir böyük kimi söz demək haqqını verir. Bugün Ay Zaur'da qonaq olan, aparıcı Zaur Kamalla üz-üzə eləşən Zöhrə xanım Abdullayeva susub danışmadıqlarını, qəlbində və fikrində olanları dilinə gətirəcək. Övlad dərdi... Ağır dərd. Ağır dərd. Çəkiləsi dərd deyil. Vur tut bir o övladınız var idi. İki dənə övladım var. Ağıllı, kamallı, namuslu, qeyrətli, ailə canlı. Neçə yaşı var idi? 46. İki övladı qaldı. Bir oğlu, bir qızı. Bir ağıllı balalar qoyub ki, ağıllı gəlin bəxş edib mənə. Hayf, özü getdi. Heyfslənirsiniz, niyə iki, üç? Gəlinim elə istədi, iki uşaq olsun, bəxş edib. Siz özünüz. Mən özüm niyə istəmədim? Nə yatdım, nə yuxu görəm? Yox, özüm istəmədim. Gördüm ki, həyatım yaxşı deyil, ona görə istəmədim. Elə bir dənə. Amma indi peşmansız yəqin. Ana qızı olmalıdır. Heç olsa bir oğluz olaydı, qalaydı. Bəlkə də ikinci uşaq övlad olsaydı, əllərliyə çəkərdim də dərdimi. Amma yox, dərd elə dərddir. Mən elə burdan üzümü tuturam, bütün bala itirən valideynlərə başsağlığı verirəm. Allah bizlərə səbir versin, heç nə demirəm. Bir Allah tala dərdi verir, dərd çəkənə. Boş şeydir, yalan sözdür. Yalan sözdür. Necə dərdi, dərd çəkənə. O boyda dərdi, necə dərdi çəkmək olar ki, çəkənə verir. Yəni ki, sən qabaqca hazırlaşmalısan, evlad itirəcəksən, dərdi verirəm sənə, dərd çəkəcəksən. Amma siz hazır idiniz buna, Zöhrə xan, neçə illər idi, bilirdiniz ki? Bilirdim xərçəngdə, amma belə inanmırdım da bu tezliyinə. Elə bilirdim bir 10 il yaşı, o cür ki, biz ona malicələr elətdirirdik, bədbaxta. Elə bilirdim bir 10 il, 15 il yaşı, varaxı yaşayanlar, deyəmə, beyin başqa problemmiş də, beyin. Onun beynində idi, glioma. Neysə. Neçə bir ilin içində dünyasını dəyişdi, yoxsa neçə il xəstə oldu? Deməli, onun xəstəliyi 3 ay çəkir. Biz onu 1 il, 5 ay yaşatdıq. Saxlaya bildiniz? Saxlaya bildik. İsraildə getdi, əməliyyat oldu. Neysə. Ağıllı bala itirdim. Adı nə idi oğlunuzun? İsrafil. İsraf kimin adı idi? Babasının, qaynatamın adı idi. Çox müdürük, ürəyi nazi. Gedirdi əsəb dispanserinə, uşaqlara yemək aparırdı hər ay. Hər ayın 24-ü biz onun qanunun yerinə yetiririk. Hər ayın 24-ü biz gedirik Məşdağıdakı əsəb xəstəxanasına. Ora həmişə gedirdi? Hər ay. Gedirdi? Ora gedirdi. Bir dəfə də bir uşaq qucaqladı onu, dedi ki, dayı, kebab istəyirəm. O qədər ağladı, o qədər. Orada həkim dedi ki, biz bunlara sümüklü yemək vermirik. Getdi bir qazan lülə kebab aldı. Sonra bir 150 marojuna istəmişdilər, marojuna aldı. Gedəndə hər dəmdəsgahı ilə gedirdi də, salatın, meyvəsin, konfetin. İndi siz də hərdən gedirsiniz? Hərdən yox. Siz də ayda gedirsiniz? Ustavdır, hər ay. Gedirsiniz? Hər ay mənim gəlinim ora ehsan aparır. Bunu yəni oranın həkimləri də təsdiq eləyə bilər. Biz Allah yolunda eləyirik, oğlumun ruhu qarşısında eləyirik. Yəni biz kiməsə sübut eləmirik ki, biz harasa nəsə aparırıq. Bir ora deyil, başqa yerlərə də ehsan aparırıq. Amma əsas ora aparırıq. Çünki oğlum bu dərd necə bir dərddir? Çəkiləsi dərddir? Valla, bu dərd heç kafərə də verməsin Allah, heç düşmənimə də nəsib eləməsin. Çəkiləsi dərddir. Allah heç kəsə göstərməsin. Yəni bilirsən ki, qayıtmayacaq, amma darıxırsan. Gözləyirsən, yuxuya həsrətsən ki, yuxuda görüm, yuxuma da gəlmir, bircə dəfə gəlib. Ki, niyə ağlıysam, mən ölməmişəm, hər şeyi görürəm. Bunu mənə yuxuda dedi 2 ay bundan öncə. Hələ rəhmətə gedəndən yuxuma gəlməmişdi. Noyabr ayında yuxuda gördüm onu, dedi ki, mən ölməmişəm, ağlama. Görürəm, dedi hamını. Bu qədər. Necə dolanırsınız? Oğlunuz məncə sizə kömək edir. Hətta bu yox, mənim illər oğluma ehtiyacım yox idi. Bu illər ərzində toya da getmədiniz. Necə oldu yaşam tərziniz? Yaşam tərzim mənə gəlinim baxır. Doğrudan? Yəni ki, 4 ildir mən toylara getmirəm. Elə onun diaqnozunu biləndən.
toylara gedə bilmədim. Artıq bilirdim əlimdən gedir, mən necə gedib toy oxuyaydım. 4 ildir mən toya getmirəm. Özüm də bilirsən, belə ağıllı adam idim də. Hardasa yığdığın olub. Yığdıqlarım 4 ildə gedərdi hər halda. Bunun dalı dəryada deyil ki, dalı ardı gəlsin. Gəlinim sağ olsun. Gəlinim həm qızdı mənə, həm gəlinim. Eşitməyir tək yaşayırsınız? Yox, indi qardaşım da köçüb yanıma. Çünki tək qala bilmirəm. Qardaşın ailəsi ailəli deyil? Elə bir oğlu var, 3 nəfərdirlər. Bir yoldaşı, bir özü. Sizlə qalır? Mənlə qalır, çünki qan təzyiqim tez-tez qalxır. Qorxurlar ki, Allah eləməsin, nəsə olar? Hə, təzyiqim tez-tez qalxır. Yəni depressiyadan ləkə düşüb əlimə, üzümə. Özdə o elə ləkə də inanmıram geçsin, ah, qara ləkələr. Görsən? Fikirdən də, həkim deyir, nə qədər depressiyadasam, dedim, onda elə mən elə ömür boyu olsa depressiyada olacağım, fikir eləyəcəm də, dedim, deməli, bu getməyəcək. Üzü gülər, şən, şaqraq bir xanımsız. Amma deyirsiniz ki, idim. İdiz, amma idim. Ola bilməyəcəksiniz elə. Bacarmıram, zar, ürəkdən gülə bilmirəm. Bəlkə deyir ki, belə bir söz var, deyir, torpaq soyuqdur, yoxsa nədir? Boş belə bir ifadə var. Yalan sözmüş, mən bunu praktikada gördüm, təcrübədə. Nə torpağın üzü soyuqdur. İllər keçəcək. Nə Allah səbir verir mənə, vermir. Yox, boşsu, illər keçdikcə daha da çox, türk demişkən, özlüyürəm, daha da çox həsrətindəyəm. Bir söz demişdiniz ki, öləcəm, qala bilməyəcəm, amma ölənin dalınca... Amma qəribədə ölmədim, ay zor. Niyə ölmədim görəsən? Ölmədim. Mən dedim, ölərəm, yataram, durmaram. Çox qəribədə Allah o bariyə biraz adamın canını elə bil daşdaşdırır. Neysə. Gəliniz öz bacınız qızı da, yoxsa yalandır? Yox, ata bir bacımın qızıdır. Ana ayrıyıq, ata verir. Münasibətiniz yaxşıdır, deyirsiniz. Bir yerdə oluruq da. Məsələn, kənddə bir yerdik də. Mən kənddə qalırlar. Bağ evində. Aha. Bakının kəndində, yoxsa? Bilgəhdə. Bilgəhdə. Yəni, oğlumun evində də. Atasının bağın söktü, yenidən tikdi, bərpa elədi. Mən orada qala bilmirəm. Hara baxıram onun şəkli. Onun barelyefini vurmuşuq evin üzərinə. Mən açıq orada qala bilmirəm. Saçınız ağarıb bir gecənin, bir günün içində? Bir gecənin içində ağardı. Yəni ki, saçımın boyası gedəndən sonra gördüm ağappaq olub. Boya qoyurdum da, yadında da saçım vişnə rəngdə idi. Yəni, boya gedəndən sonra gördüm ki, o xəstə olanda artıq boya qoymurdum da. Gördüm ağappaq olub. Rəngləməyəcəksiniz saçınızı? Yox. Bəlkə neçə illər keçsə səhnəyə gələsi efirlərdə olasınız gündəliyə efirlərdə? Lab, illər keçsin. Yəni, cəmat, xalq məni belə qəbul eləyir də. Burada kimə güyə mən nəyi sübut eləməliyəm ki? Yox. Yoldaşınız nədən rəhmətə getdi, Zürə xan? Bəlkə danışmayaq o barədə. İstəmirsiniz? Yox, da, o dərinliyə getmə. Gəl sənətdən danışaq. Niyə tanınanların, məşhurların... Mən o barədə çünki çox danışmışam. Ailəsi bütöv olmur. Alma kimi bütöv olmur, yarımçı olur. Allah Taala bizə səs sənət versə də, söhbət yaxşı. Bir tərəfdən bir tərəfdən deyir ki, özün ye, özün qazan, özün ye. Sənə ər çörəyi qismət deyil. Yəni, müğənnilərə belə yazıb Allah. Mənə belə indi bəlkə indikilər ər çörəyi yiyir deyə bilmirəm. Mənə belə yazdı ki, özünə ruzu verəcəm, özün qazan. Yaxşı da ruzu verdi mənə. Demək olar, Respublikanın 90% toylarım mən oxumuşam. Özlərinin də, oğullarının da, nəvələrinin də kiçik toyu. Yəni, 3 pakaliniya mən görmüşəm, toylarını ifa etmişəm. Ailə dağıldı, bir oğlunuz, bir övladınız. Bəzilər indinin özündə də deyirlər ki, oğul qızı evləndirəcəm, ailə quram. Necə fikirə düşmədiniz? Ya, yaxşı ya, nə ailə qurma? Yəkə balası olan ailə qura. Neçə yaş var idi oğlunuzun o vaxt? Atası rəhmətə gedəndə 15. Yox, 2 yaşında qalır. Ay, zar, boş şeydir. Zar, 10 dəfə də mən ailə qursaydım, o talih mənlə olacaq. Yenə də belə gedəcəkdi. Çoxu deyir ki, birindən boşandım, ikincidə, üçüncüdə bəlkə alındı. Nədə əlcəksən, corabsan, nasqısan, burun yaylıqısan, nəsən tez-tez dəyişəsən. Rəhmətli atama vaxt deyirdi ki, onda mən anlamırdım. Deyirdi ki, gəlinin əri rəhmətə gedəndə ikinci dəfə gəlini qəbir qucaqlayar. Mənə təəccüb gəlirdi. Ay, mama, bu nə deyil, mama, bu deyil, bu nə deyil, mama. Mamam Şuşalı qızı idi, Şuşa ləhcəsi danışırdı. Deyir, az deyir də, demə düz deyirmiş. İkinci dəfə qəbir qucaqlamalıdır. O düz deyilmiş. Yəni birincidə ər qucaqlamalıdır, kobud da çıxsa deyil. İkincidə yenə də qəbir qucaqlamalıdır. Ər yox, qəbir qucaqlamalıdır. Kişi çox tündü idi xasiyyəti. Bir dəfə mənə dedi ki, razı da öldü müğənni oğlum. Anam razı idi, atam yox. Dedi ki, yaxşı, görürəm ki, oxumaq istəyirsən.
Yəni ki, yoldaşım rəhmətə gedəndən sonra mən müğənni olmağa başladım. Başladım gizdin-gizdin qadın toylarına getməyə. Allah rəhmət eləsin, Məryəm xanım apardı məni, qarmonçu olan Məryəm var idi. Emilin nənəsi, müğənni Emilin. Bədəlovun? Bədəlovun nənəsi, böyük sənətkar idi, çox böyük. Onun nənəsi də müğənni olub? Yox, qarmon ifaçısı. İfaçı olub, ha. Yəni, oxuyan aldatmışdı onu, başqa bahalı toya getmişdi, gəlməmişdi. Səhər tezdən qapını sındırır, ailəvi dostumuz idi. 9 deyə saat. Açdım, Məryəm xala nə olub? Dedi, ağəz, oxuyan atıb mənə, o belə danışırdı. Gedək toya. Dedim, ağız, mən mahını bilirəm, 2 dənə mahını bilirəm. Bir darxıram, bir də qızıl gülümün rəngi niyə saraldı, bunu bilirəm. Mamam dedi, dur, get. Nəsə, anam məni qoşdu Məryəm xama, getdik toya, rayona. Toy nə toy? Qadın toyudu. Tibbin üstün qızlarıdır burada, böyük bir şəxsiyyətin qızının toyudu. İki mahını bilirəm. Dedi, nə bilməsən, belə elə, mən qarmonda ifa eləyəcəm. İndi darıxıram, oxuyuram, bir də qızıl gülümün rəngi niyə saraldı. Toy qutardı, gətirdilər, pulumuzu verdilər, kişi qayıtdı ki, qızın atası. Məryəm xan, oxuyanın səsi yaxşıdır, amma utancaq deyə, bunun axırı nə olacaq? Belə utanmağımdan kişi narazı qalmışdı, amma oxumağımdan yox. Belə-belə başladınız. Mən başladım qadın toylarına getməyə və qaynanama da dedim ki, mama, mən toylara gedirəm, mən kimisə əlinə baxmalı deyiləm ki. Qar yağır aşağılar, yoxsa nədir? Əməli başlı qarlayır, bərəkət deməkdə. Bərəkətdir, ruzudur. Yağışda havaları sevirsiniz mi? Bütün havaları sevirəm, bütün fəsilləri sevirəm, bütün fəsilləri. Amma sizə zərbə vuran qış fəsil oldu, ha? Yox, may. Aa, yay. Mayın 24-ü mənə zərbə vurdu. O birisi zərbə nə vaxt olmuşdu? O da martda idi. O birisi zərbə, yox, o da qış idi. O da qış idi, deyirəm də qışda nəsə olub sizdə? Yanvarın 31-i, qış idi. Oğlumun atası dünyasını dəyişdi. Hasar uçdu, qaldı altında. Daş hasar, bərk külək idi. Dibi oyulmuşmuş. Amma onu qarış etmişdiniz siz. Ay, yox, vallahi adam bir sənədə çox şey danışırdı. Yox. İlk baxdım, ilk güzarım idi. 16 yaşında göz açıb onu görmüşdüm. Mən ona elə dərindən qarışıydı. Özdə uzun saçının ahı yerdə qalmır, deyirlər. Nə bilim, Allah rəhmət eləsin, oğlumun acığı gələrdi danışanda o barədə. Ona görə mən istəmirəm o barədə. O vaxt istəmirdiniz danışmaq. İndi də danışmaq istəmirəm, oğlumun ruhuna aşad olar. İstəmirəm. Gəlsəz, xırda bir muğam darxıram mahnısını oxuyasınız. Ya darxıram, çox oxunub. Mən elə bir şey oxuyacam indi ki, yəni ki, bunları oxumaq lazımdır. Ölüb gedib batırlar bu mahnılar. Sənət əsərləri? Sənət əsəri oxuyacam. Amma muğamınızı istəyirəm, ey sizin, o da alovlu xırda. Oxuyacam da başqa mahnıda muğam da deyəcəm. Olacaq. Olacaq, hə. Özə mənim bir xahişim var müğənnilərdən, bəstəkar mahnıları oxuyanda, retro bəstəkar mahnıları. Belə yersiz boğazlar eləməsinlər, sözlərin təhrif eləməsinlər. Bu bir tarixdir, tarixdə qalır. Gələcək nəsin, sizə qulaq asacaq. Başqa mahnılara əl vurmaq olar, amma mənə qədər o cürə olmaz. Bax, Zaur, Üzeyir bəyə bir kənara qoyuruq da, o heç. O Üzeyir bəy gəlmədi. Cahangir Cahangirov gəlmədi. Bir də gəlmədi də. Hacı Xan Məmmədov, Şəfiqə Axundova, Səyid Rüstəmov, Ramiz Mirişli, Şəfiqə Axundova dedim, Emin Sabitoğlu, Qəmbər Hüseynli, Andrey Babayev gəlmədilər də. Bu səhvkidə mahnılara həsrətik. Mən ona görə belə mahnılar oxuyacaq. Oxuyun da belə mahnılar oxuyam, oxuya bilmirlər. İndi gözəl bir ifa təqdim olunacaq. Zöhrə Abdullayevadan buyurub dinləyə bilərsiniz. Metal-plastik boru birləşmələrinin digər boru birləşmələrindən ən böyük üstünlükləri bunlardır. 1. Metal birləşmələri 100% latundan istehsal olunduğu halda, digər boru birləşmələri isə dəmirdən istehsal olunur. Bu da vaxt keçdikdə dəmirin paslanmasına gətirib çıxarır. Metal məhsullarında isə bu hissə, yəni latundan olduğu üçün heç vaxt paslanmır. 2. Metal birləşmələrində latun hissəsi, xüsusi avadanlıqla, ümumiyyətlə, plastika birləşir və bunun usta montaj etdiyi zaman burada, yəni, fırlanma olmur. Ümumiyyətlə, bəyan edim ki, Metakın borlarına söz ola bilməz. Üstündən yük maşında keçsə nə çartlamır, nə partlamır, keyfiyyətini itirmir. Metak reklam deyil, sözün düzünü söylüyür. Evli cütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Amma ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı illərcə bu arzuya çata bilmirlər.
Dünyada sonsuzluğa son qoyulmaqda ən müasir üsul, effektli sistem milyonlarca cütlüyün övlad həsrətini sona çatdıracaq. Baku Medical Plaza Sonsuzluq Mərkəzi, Babək və Mərkəzi filiallarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Sizin də evinizdən körpə səsi gəlsin. Əlaqə telefon nömrəsi 55 538 80 40. Saloğlu Mebel ölkə üzrə yüksək keyfiyyət və yüksək xidmətin ünvanıdır. Artıq Saloğlu Mebelin Sumqayıt, Lənkəran, Qusar, Bərdə, Gəncə və Göran Diller mağazaları fəaliyyətdədir. İndi həmin bölgə sakinləri bütün növ Saloğlu məhsullarını yataq, qonaq və yumuşaq mebelləri uzağa getmədən rahatlıqla eyni qiymətlərlə əldə edə bilərlər. Məqsəd vahid qiymətlə Saloğlu keyfiyyətini əhaliyə daha yaxın etməkdir. Hədəf bütün bölgələrdə Saloğlu Diller mağazaları açmaqdır. Önümüzdəki ay ölkəmizin 3 gözəl bölgəsində 3 böyük Saloğlu Diller mağazasının da möhtəşəm açılışı olacaq. Hazırda bölgələrdə Saloğlu Diller kimi fəaliyyət göstərmək istəyən iş adamları arasında seçim edilməkdədir. Yenilik xoşbəxtlikdir. Yeniliyə evinizdən başlayın. Saloğlu Mebel. Bütün Evrolüks mağazalarında məşət texnikası, notebook, smartfon ən sərfəli faizsiz kredit şərtlərlə təklif olunur. 82 ekran smart televizor ayda cəmi 24 AZN, paltar yuyan ayda cəmi 38 manat, kondisioner ayda 40 manat, paltar yuyan qabı yuyan 44 manat, soyuducu ayda 54 manat ödəyərək ala bilərsiniz. Bundan əlavə rəqəmsal texnikalar, notebook ayda 104 manat, printer isə ayda 40 manat. Nəqd alışda isə malın dəyərinin 40%-ə qədər bonus qazanacaqsınız. Evrolüks sərfəli, keyfiyyətli ünvan. Əziz xanımlar, süfrənizin gözəl görünməyini istəyirsinizsə, Karaca mağazalarına gəlin. Siz həmçinin Karaca mağazalarında keçirilən lotereya oyunlarında iştirak edin. Evləriniz üçün ən gözəl hədiyələri bizdən qazanın. Karaca, paylaşacağımız çox şey var. Best Beef ət məhsulları satış mərkəzi 2002-ci ildən etibarən fəaliyyət göstərir. Məhsulun yaradılmasında məqsəd ölkənin qida zəncirində yaxından iştirak etməklə, istehlakçıların keyfiyyətli və təhlükəsiz ət və ət məhsulları ilə təmin etməkdir. Məhsə ənənəvi və müəssisənin texnologları tərəfindən hazırlanmış standartlara uyğun reseptorlar əsasında ət məhsullarının ümumiyyətlə əmtə nişanı ilə əla növ, pişmiş, pişirilmiş, hissə verilmiş, yarım hissə verilmiş, yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Bir gözen yoksa
tatlıdır bu gece. Bir cezem yoksa azizim, bilir alem bu gece. Niçin olmadın diyor bana hem de bu gece. Verişlərimizin birində Azərbaycan Respublikasının xalq artisti tanıdığınız, peki biləm, yəqin çox, siz də çox istəyirsiniz, Röya. Hə, Röyanı oxumağını qəbul eləmişim. Röya demişdi ki, mən bir Röya bir sual verdim. Dedim ki, müğənnilərin hamısının da, müğənnilərin həyatı bu ağ vərək kimidir. O da vərək götürdü, dedi ki, Zahar, bu vərək kimi ağdır, amma arxasında yazılar var. Gözəl deyib. Gözəl fikir söylədi. Gözəl deyib. Zalim qızı. Röya da çox zülüm çəkib həyatda. İndi Allah onu mükafatlandırıb, çox şükür. Röyanın yaşantısı yaxşılaşıb. Özü də gözəl müğənnidir. Özü də dəst xətti var. Məxmər kimi səsi var. Mən onu qəbul eləmişim oxumağını. Müğənni ümumiyyətlə ifrat edir, mənəm, mən beləyəm, mən obislər kimi deyiləm, mən bu cürəyəm. Onu xalq özü verir də qiyməti. Sənin çıxıb özünü tərifləmək, bu nə oldu ki? Yəni, özün tərifləyən müğənni kimdən artıqdır ki, o, gəlib gedənlərə bir çönüb baxsın, girsin bir YouTube-a bir baxsın, görsün Sara Qadımova nələr oxuyub. Şövkət xanım kimi sənətkar gedib, Fatma Mehrə, gör kimlər gedib, hələ kimlər də gedəcək. Amma gəlmir onların yerinə gələn yoxdur. Öz dəsti xətti olan var, amma gələn yoxdur. Zora xanım, çoxu imkana sahib olur, ev, eşi, hər bir şey. Bu toyun hesabınadır. Siz açıq sözlü bir xanımsınız. Yoxsa başqa toyun yollar var. Toyun hesabınadır, boş sözdür, yalan sözdür. Kiminsə əri var, kiminsə məşuqu var, xaçlayır ona yalan sözdür. Zahar, inanma. İndiki zamanda heç kimsə kəsə... İnanma. Xalq dolandırır müğənnini. Allah xalqın o qədər ruzu versin ki, dolandırsın bizi. Mən belə deyirəm. İntihası toyun biraz dadı duzu qaçıb da toylar. Niyə? Duzsuz olub. Yəni musiqiyə qulaq asan yoxdur, şov kimi olub toylar. Biz elə toylar görməmişik axı. Biz oxuyurduq, qulaq asardılar, oynayanda da oynayardılar. İndi elə deyil. Çox şükür ki, mən vaxtında çıxdım toy bazarından. Sizə köməli edən çoxlar olub, amma siz kimlərə köməli etmişsiniz? Demək istəmirəm. Olub belə bir? Olub, ha, olub.
Amma demək istəyirəm. Amma Gülbahar şöyle demişdi ki, mənə ilk dəfə efirə... Gülbaharı ilk dəfə mən efirə getirmişəm. Özdə dövlət kanalda. Əlindən tutduq, necə elədiniz onu? Əlindən tutdum elə. Darta, darta. Gəlin, gedin. Aha, yo, mən müşayiət edin. Yox, sola çıxartdım onu. Aa, sola. O vaxt bulaq verilişiydi. Nə idi? Allah Əmirsin müəllimə rəhmət eləsin. Məcidov, Əmirsin Məcid. O onu ilk dəfə gətirdim onu, çıxartdı. Hafiz Fətullayev rəhmətli, Gülbaharı sonra klarinet ifaçısı Zahid Qubatlını ilk dəfə efirə mən gətirmişəm. Məni müşahidə elədi. Sonra da sola çaldı Bərivanımı. Yaxşı ifa eləyir o. Bir ikisi də var. Nurcanı mən gətirmişəm efirə. Nurcan indi ortalıqda yoxdur, bilmirəm hardadır. Hə, biri də var, onu demirəm. Kimdir sən zəmin? Valla elə, yox demərəm, amma onu mən Məmməd Bağırdan xahiş elədim, çıxartdı efirə, YouTube-da da var, orada kəsmə-şikəsdə oxuyur deyəsən. Ya mən Məmməd Bağırla Haca Gedərəm oxuyur, indi çox məşhur müğənnidir, qəşək də oxuyur. Bu, baş hərfi. Hə, qəşəng oxuyur. Haa, amma siz çıxartmışsınız onu. Mən çıxartmışam, o dəfə bir veriliş vardı, dedi ki, məni ilk dəfə başqa müğənnini çıxardım. Amma yaxşı oxuyur da, danmaq olmaz. Hmm. Oxumağı yaxşıdır. Zöhrə xanım, bir sualım da olacaq sizə. İndiki zamanda müğənnilərin oxumağından razısınızmı? İndiki müğənnilərin? Bəzilərindən, hə. Ürəyinizə gedir, ürəyiniz gedir həmin müğənnin oxumağından? Ürəyim gedir, deyim də ki, Mirələm üçün ürəyim gedir. Ha, doğrudan da gözəl oxuyur. Ehtiram Hüseynov üçün ürəyim gedir. Gözəl oxuyur. Kamilə üçün, Alma xanım, çox savadlı da xanəndə müğənnil olacaq. Alma xanımı mən dinləyirəm, YouTube-da tez-tez onu dinləyirəm. Çox Zakir Əliyev. Gözəl oxuyur. Babək Niftəliyev, İlkindi, Təyyardı, bunlar gözəl ifaçılar. Belə bir... Eltondu. O, gözəl. Elton. Elə bir şey var ki, deyirlər ki, filan kəsin idi kamnesi yoxdur. Onlar necə eləsin? İdi kamne, ümumiyyətlə, bunu biraz... Bərgəl. O nə deməkdir, ümumiyyətlə? O lazımdır bu müğənnində? Yəni, surətin nəzərdə tuturlar. İdi kamne, yəni oxuyur, amma belə, nə bilim, yapışmır adama. Ona, yox, o sizin sözünüzdə idi kamne. Oxuyursa, gözəl oxuyursa, o elə gözəlləşir də adamın gözündə. O gözəlləşir, üstə gəl insanlığı da, ikisi bir yerdə əla olur. Bir hansı bir çirkin müğənnini var imiş, Atatürk o vaxtlar onu pərdənin arxasında oxudurulmuş. Pərdəni çəkirmiş, qulaq asır, səsi gözəl imiş. Bax, çirkin o vaxt Müzəyyəm Sanarı idi. Gözəl qadın da öldü, amma o oxuyanda artıq mələkləşirdi. O qədər gözəl müğənni idi ki, o boş şeydi, Atatürk heç kəsi pərdənin arxasında oxutdura bilməz, o mədəniyyətin sahibi olmayıb, yalan söz. Olmuşdur, yox, var elə bir faktdır. Kimi Ayla, məsələn Ayla Sofya, o pis qadın döyürdü, yaraşıqlı idi, 90 neçə yaşında rəhmətə getdi. Yəni onu qulaq sirmiş o cürə ki, yüzünü görməsin. Onda elə Müzəyyəm olar. Valla bilmirəm, amma eşitmişdim elə bir şey. Sənətə görə ailəsinin dağdan müğənnilərə münasibətiniz necədir? Deyir sənətdir mənim ki. Əyəm ailə yaxşıdırsa dağıtmasın. Sənət... Əyəm, böyük sənətkar olursa, ailəsi də yaxşı olursa, ikisi bir yerdə daha yaxşıdır. Amma ailəsi yaxşıdırsa, səhniyə görə mən deyərdim, dağıtmasın. Bəzən də olur ki, xanım ifaçılar öz həyat yoldaşları yanında aparır. Toya və yaxud da efirə, və yaxud da deyir, bunu kömək et, belə et. Ona münasibətiniz necədir elə bəylərə, elə... Cütlüyə. Bax, elə ailə var ki, yoldaşı yanında gedir, çox xoşuma gəlir. Yəni ki, onsuz da bu özünə bir sürücü, köməkçi götürməlidir də. Yoldaşı bunun həm sürücüsüdür, həm can güdənidir. Mən onu təqdir eləyirəm, yaxşıdır. Amma eləsini də görmüşəm ki, girir toyxanaya, oturur, stolda o qədər yiyir, görməmiş kimi, o qədər yiyir yoldaşı. Yəni, istifadə eləyir də toyxanada. Mən onu görmüşəm, adını demirəm, amma ayrıldılar elə, yaxşı oldu. Amma bəziləri də yanında deyir ki, sumqanlı daşı və yaxud da bu aləti daşı. Yox, onu elə eləməzlər. Var, niyə? Gördüyümüz, bildiyiniz. Görməmişəm axı. Bilərsiniz məncə. Yox, valla görməmişəm. Yaxşı, keçək digər suala. Pulunuzu kəsib, sizin pulunuzdan özünə ev, eşi, hər bir şərait quran varmı, olub belə bir insan? Yox, pulumu nə kəsirdilər? 100 manat, 200 manat. 100 dollar, 200 dollar. O vaxt dollar verirlər. Yox. Ən yaş pul verən kim idi? O qədər də fağır balada öyləmək mənim pulumu kəssinlər. Ən yaş pul verən kim idi Zöhrə xanım? Gedirdiniz bərabər. Yəni pul verən, mənim öz işlərim, öz toylarım olur. Əli açıq. Heç kəs. Müğənnilərdən heç birini kəs. Bir dənə rəhmətli Səxavət Məmmədov əli açıq idi. Aha. Allah rəhmət eləsin. O bizdən hamısı əli bağlı bu cürə. Hamısı əli bağlıdır o birsiləri. Qıymırları, qıymır. Elə bil heç yerdə qalanı da vermək istəmirdilər. Yox, yox. Gəlib düzünü deyək, zavr.
İstəyir məndən incisinlər, istəyir inciməsinlər. İncə sənətdə əli açıq adam yoxdur. Nəyə pul bölünəndə. Nəyə görə belədir? Bilmirəm. Tamaqdan irəli gəlir də. Yaxşı, müğənninə yaxşı pul verir manaf. Müğənniyə? Hə, hə, hə. Manaf əli açıqdır. Mən manafla bir dəfə də toyda olmamışam. Amma müğənnilərin danışığından eşidirəm ki, manaf əli açıqdır. Zöhrə xanım, sizin sənətdə parlamağınızda Məhəmməd Barbağırzadənin rolu olub, bəli, yoxsa? Bəli, Allah ona rəhmət eləsin. Yəni, mən elə tanınırdım, amma da lap məni, düzün danışım da, hörmətə mindirən Məhəmməd Bağır oldu. Mən, bilirsən, necə fəxr edirdim onunla duet oxuyanda. Bir dəfə Qubuya gedirdik konsertə. Bakıdan Qubuya qədər mənə Humayun muğamını öyrətdi. Biz, məsələ, bir yerdə yol gedəndə uzun yol muğam öyrədirdi mənə. Məhəmməd Bağır qeybət bilməzdi, dalca danışmaq bilməzdi. Onun fikri zikri sənət idi. Deyirdim, necə yazırsan mahnıları? Deyirdi, gecə saat 3-də qeybdən gəlir mahnı mənə. Tez oyanıb, böyrümdə diktofon olurmuş. Diktofonu oxuyuram, deyir həmən musiqini. Sonra deyir, sözləri əlavə eləyirəm. Ona görə onun mahnıları sevinir, qeybdən gələn mahnılardır. Ba, deyim. Sonra, deyim ki, hansı bəstəkarlar bir də olmayacaq mahnılar, o janrda mahnı yaranmayacaq. Bəhram Nəsibov, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Böyük bəstəkar idi, gözəl də insan. Gözəl də mahnıları var. Dünya durduqca Bəhram Nəsibov oxunacaq. Məhəmməd Bağır Bağırzadə, Əli Baba Məmmədovun mahnıları, Niyamətdin Musayevin mahnıları. Bax, Rauf Məmmədov xalqın nəbzində yazır, Raufun da Rauf Məmmədovun da gözəl. Zeynəb xanım mahnılarını oxuyub, siz gözəl bəstəkarlarımız var. Məsələ, lirik, mən mahnılar oxuyuram Sədaqət Arif qızının. O lirika yazır ancaq, o da dərddidir. Xanım İsmail qızının silsilə mahnılarını oxumuşam. Tahir Əkbər, Allah rəhmət eləsin, sonuncu magikanı idi. Tahir Əkbər, bir də bilmirəm, gələcək dünyaya o cür bəstəkar, gəlməyəcək, onu da deyə bilmərəm. Tahir Əkbər, böyük bəstəkar, Oqtay Kazımi, yox deyə, belə yazanlar yox. Zürə xanım, indiki zamanda efirə, bu gənclər nəyə görə çıxır efirə? Popülər olmaq üçün. Popülər olub toylara bir az 5-10 manat baha getmək üçün. Hərdən mən fikirləşirəm, bu sual başqa suallarda, başqa cavablarda olur məndə. Mən düz cavab vermədim. O bir variantda, başqa variantlarda. Başqa nə tərdi? Toy tutmaq. Bəs nə dedim? Dedim toylara da. Sonra? Bir az baha getmək üçün. Bir az baha getmək üçün. Məsələ, efirə çıxan kimi 50 manata toya gedən bir müğənni birdən-birə qalxır yarım saatı 1500-1000 manat. Yarım saatı ya. Efirlərdə bu bir az açıq-saçıq yeməklərə münasibətiniz necədir? Düzünü deyim, bihəyalıq baş alıb gedir efirdə. Özlərini apara bilmirlər, danışıqlarını bilmirlər. Və açıq-saçıq deyirlər. Şit zarafatlar efirdə. Efirin efir danışığı, efir mədəniyyəti var. Efir tərbiyəsi var. Belə elə bir evdədir. Heç evdə də elə zarafat, elə adam özünü apara bilməz. Mən bir söz deyim, məndən bəziləri, hamısına şamil eləmirəm. Bəziləri məndən inciməsin, çox sırtılıblar. Abır həya, şərm həya olmalıdır qız gəlində. O yoxdur, itib. Hərmin deyirsiniz, Allah rəhmət eləsin İlhamə Quliyevaya. Valla, geri gələndə Allah hə. Çünki o biraz yığıb-yığışdırır onları. Onun da heç sözünə baxan yox idi. O qışqırırdı, qışqırırdı, otururdu yerində. Heç kəsin sözünə baxmıyor. Aranız var idi İlhamə? İncikliyiniz var idi deyəsən, ha? Yox, salam, sağ ol eləyirdim. Küsülük var idi. Küsülük yox, mən ondan aralı gəzirdim. Qorxurdunuz? Dilindən, Allah rəhmət eləsin, ölünün dalıyıca heç. Qorxurdu Zeylə, ha? Qorxmurdum, yox, nə danışsın? Dilindən nə inirdi ki? Yəni, hərdən şər danışırdı hamının dalıyıca. Ona görə mən narastayan yorus demişkən. Məsafə? Məsafə, hə, məsafə. İndi elə bir müğənni qoymaq olarmı bu aləmin, bu sferanın başına idarə etsin? Mümkünü yoxdur. Mümkünü yoxdur. Çətindir, doğrudan da. Kimi idarə eləmək olar? Evdə evladı idarə eləmək çətindir. Biz qaynar qazanın içində hamımız bir qaynayırıq, ha. Hərdən mən öz-özümdə fikirləşirəm, bunlarla neçə illərdir efirdəyik. Özdə tərbiyə genetikadan gəlir. Kimi biz indi əhəlləşdirə bilərik, əhəlləşdirə bilərik. Əhəlləşdirə bilərik. Razı-rezi giyirlər burdan burayıca, fəxrlə. Deyir, burdan belə hicrantıya, deyir, əynində elə əyniydi, burada açıq burayıca. Ağzına gələni danışırlar. Şit-şit gülmək, o nə gülməklərdir efirdə, o nə gülməklərdir. Zahar, sən bu verilişi və çağıranlara bir tərdiyinə bu nədir də özü? Mən hərdən efirə gələndə hətta balınca atıram onlara. Elə qeyimli müğənniləri buraxmayın televiziyaya. Gəlirlər, sonra qudururlar. Sonra deyirlər, burada mənəm Bağdatda kör xəlifə. Eləməyin hələ.
Eləməsinlər, bayağı mahnıları qoymasınlar. Mən adını çəkmirəm, səhər bir verilişə baxıram, bir oğlan özündən razı da oxuyur, səhər baxırdım. Belə, bilmədim nə mahnı idi, elə bir kəlmə söz gedirdi o mahnıda, ya yadımda da qalmadı. Belə, milli musiqimiz ölür. Milli musiqimiz ölüb, Hind, Özbək ritmi, Kərkük ritmi, hani Haçxan Məmmədovun mahnıları Şəfiqənin. Ax, bu olsun sevda yolu, vurulurmu başa könül? Yoxdur, oxuya da bilmirlər. Oxusalar da yerli yersiz gic-gic boğazlar eləyirlər. Sənin nə ixtiyarın var bu şedevri körürüyorsan, hə? Nə ixtiyarın var? Dəli-dəli boğazlar qatırlar ora, İran, Ərəb, çetvertonlar eləyirlər, ayıb deyək. Cavanlıqda gözəl olmuşsun, indi maşallah gözəlsiniz. Ay, nə gün deyəm, gördüm elə cavanlığımı. Oo, İndi gözəl ondan qəşəngəm. Yox, doğrudan? Ay, ya, cavanlıqda onu günü idi. Mənə arıqlıq var. Deyir, pendiri dərə saxlayar. Arvadı əri. 48 kilo idi məyə o rəhmətə gedən. Bəsdir də Rav. Rav deyirəm, zav. Mənə elə gəlir, siz elə yoldaşınızı dünyasında yaşayana sonra gün görmüşsünüz. Bir də oğlunuz sizinlə çox zarafat edirmiş. Hə, dost idi. Hə, mən onun bir neçəsini mənə danışıb. Amma həm də belə deyək, sizinlə biraz belə deyək də sözünüzə qulaq asmırmış. Biraz aranıdı ki, sözümə qulaq asmasın. Yekə kişi idi o. Onun o yaşı deyildi axı mənim sözümə qulaq assın, qulaq asmasın. Yəni istədiyim sevdiyi qızı aldı, tərbiyəli alicənab general qızı aldı. Qızın atası ali məhkəmədə general 30 il hakim işləyib. Qız özü də indi hakimdir, atasının yolu ilə getdi. Yo, yo, mənim oğlum gül qədər məni incitməyib. Məni kaş incidəydi. İndisə yadınıza salardı, bir əkə də deyərdiniz ki, yox, olmamışdı. Evladdır, yox. Oğlunuzun oğlu da artıq böyüyüb. Böyüyüb. Neçə yaşı var? Böyle instruktorur, Londonda oxuyur, 21 yaşı var. Deputat olmaq istəyir, ha? İstəyir, ha. Bilirsən, zaur. Bizim prezidentimizin, birinci vitse prezidentimizin ətrafında helə ağıllı balalar olmalıdır. Onsuz da bu seçkidə artıq o cürə insanlar olacaq. Helə ağıllı oğlanlar olmalıdır. Yəni, onlara xəyanət eləməsinlər, aldatmasınlar, onların qanununa əməl eləsinlər. Belə ağıllı oğlanlar olmalıdır. Dostlar, çox sağ olun, sizlərlə gəldiyinizə görə minnətdaram. Zöhrə xanım, təşəkkürümü bildirirəm. Maraqlı oldu. Gözəl oldu. Yağışlı, yağmurlu, qarlı bir gündə təşrif buyurdunuz. Həm radioda qulaq astınız, həmin bu verilişə, həm də ekranlarda, mavi ekranlarda, Xəzər televiziyasında təqdim olundu. Görüşmək ümidi ilə deyirəm və bugün studiyamızın, elə Ayzaru proqramının qonağı Azərbaycan Respublikasının əməkdar artisti Zöhrə xanım Abdullayeva idi. Görüşmək ümidi ilə, Londonda salamat qalın. Şəmşiri doyust anacağımı bilmədim. Fikri nədir qanacağımı bilmədim. Yazı yazayım yanacağımı bilmədim. A belə hesab dəftərində siləndə məni durmuşam keşinde
Oh.